Salam. Bugün sizinlə passe kompozi dərsini keçəcəm. Passe kompozi nədir? Harda istifadə olunur? İlk öncə onu deyim. Passe kompozi keçmiş zamanı bildirir. Mürəkkəb keçmiş zaman kimi bizim dilimizə tərcümə oluna bilər və bizdəki şudi keçmiş zamanın daha çox ekvivalenti olur. Bəs bunu necə formalaşdırırıq, düzəldirik? Avoir feilini və yaxud da ki, digər bir feilimiz etx feilini götürürük. Və üzərinə particip passé gəlirik. Yəni feili götürürük avoir və etx feillərin üzərinə gəlirik particip passé. Avoir və etx feillərin götürəcəyik prezanda, yəni indiki zamanda və üzərinə gələcəyik feilin particip passé formasını. Avoir feili necə dəyişir? Avoir feilinin şəxslərə görə dəyişməyi bu cürdür. E, A, A, on, E və on. Etx feili isə bu formada dəyişir. Je suis, tu es, il est, nous sommes, nous sommes, vous êtes, ils sont və elles sont. Bu formada dəyişir. Yəni feilləri, bu iki feilimizi bu göstərilən formalarda götürürük və üzərinə particip passé gəlirik. Bəs particip passé nə deməkdir? Particip passé feilin, bizim dildə feil sifətin keçmiş zaman forması istifadə olunur. Məsələn, oxunulmuş, görülmüş, gəlmiş, getmiş bu formada istifadə olunur. Sonu ö-r ilə bitən bütün feillərdə feil bu formaya düşür. Sonu ir ilə bitən, yəni ikinci qrup feillərimizdə i olur. Digər feillər, yəni üçüncü qrup feillərdə isə fərqli cür ola bilər. Bu birinci qruplara aiddir, bu ikinci qruplara aiddir. Üçüncü qruplarda isə bunlar da daxil, yəni e, i, is, məsələn, ola bilər. İt ilə bitənlər var. Təkcə t hərfi bu formada ola bilər. Və böyük əksəriyyəti ü ilə bitir. Yəni, particip passélər bu cürdür. Məsələn, bir nümunə olaraq deyə bilərəm. Manje feili. Sonda ö-r ilə bitdiyi üçün bu formada olur. Olur manje. Eləcə də üçüncü qrup olsa da, məsələn, alle feili də eyni qaydaya tabidir. Alle bu formaya düşür. İr ilə bitən, məsələn, finir feilin deyə bilərik. Finir feili olur fini. Bu formada olur. Və yaxud da üçüncü qrupa da aid birini deyək. Məsələn, pxandıq feili olur pxi. Yəni, feillərin particip passé formalarda bu cür olur. Bu passé composé aid nümunə deyə məsələn deyirik. Je pris. Mən götürdüm, məsələn, le livre de mon ami. Dostumun kitabını götürdüm. Bu formada işlədirik. Je gördüyünüz kimi avoir-ın indiki zamanda je ilə dəyişmiş formasıdır, yəni birinci şəxsin təkində. Pxandıq feilini isə particip passésin götürdük. Bu formada istifadə edir. Bəs yaxşı, nə zaman işlədəcəyik biz etx feilin, nə zaman avoir feilin? Bunun üçün isə biz belə bir qaydamız var. Biz avoir ilə işlənənləri hamısını əzbərləmirik. Biz etx ilə işlənənləri əzbərləyirik. Etx ilə işlənən feillər daha çox A nöqtəsindən B nöqtəsinə doğru və yaxud da əksinə bir hərəkət bildirir və yaxud da ki, hər hansı bir vəziyyətin A vəziyyətinin B vəziyyətinə doğru dəyişməsini göstərir. Bunlar hansı feillərdir? Məsələn, alle feilini götürə bilərik, partir feili, arrivé, hansı ki, gəlib çatmaq deməkdir, partir yola düşməkdir, alle getməkdir, monte, descendir, entrer, sortir. Ondan sonra işlədə bilərik biz, deməli, venir, gəlmək feili, rentrer. Bu tip, yəni başqa var, yəni başqa feillərimiz də var. Aller, partir, arrivé, monter, descendir, tomber-ni də əlavə etmək olar. Məsələn, passé feilin əlavə etmək olar. Və s. və ləxir, bu tip feillər var, hansı ki, hərəkət bildirir. A nöqtəsindən B nöqtəsinə və yaxud da əksinə
bir hərəkət və yaxud da bir halın, vəziyyətin dəyişməyini göstərir. Bu feillərlə biz et feilini işlədəcəyik. Yəni, burada je allé yox, je suis allé, je suis parti, je suis arrivé, je suis monté, je suis descendu. Bu formada dəyişdirəcəyik. Yəni, bu feilləri biz et xan işlədəcəyik. Eləcə də bunlardan əlavə bizim feillərimiz var. Verb pronominal. Yəni, verb pronominal, yəni qayıdış feillərimiz. Bunlar da hansılardır? Söylə işlənən feillər. Həmin feilləri də biz etxlə işlədəcəyik. Məsələn, deyəcəyik ki, je me suis couché, yəni yatdım. Bu bizim ümumi qaydalarımızdır. İndi keçək xırda nüanslara. Yəni, nəsə nüansına? Məsələn, nə zaman bizim şəxsin dəyişməyi təsir eləyəcək bu partisipasiyanın uzlaşmağını. Məsələn, mən burada je me suis couché yazmışam. Burada əgər qadın cinsində, yəni bu je deyən qadın olsa, onda burada je me suis couché, ö artırmalıdır. Yəni etxlə dəyişdirdiyi üçün onu uzlaşdırır. Və yaxud da deyə bilərik, məsələn, elle descendu. Məsələn, o düşdü. Biz burada el işlətdiyimiz üçün, yəni qadın cinsi olduğu üçün bu uzlaşır və bunun axırına bir dənə ö artırır. Ancaq bu dediyimiz hal burada keçərli deyil. Məsələn, elle a mangé, məsələn, elle a mangé, o yedi, məsələn, du gâteau. Bu halda biz işlətməyəcəyik burada, yəni ö hərfi artıra bilmərik. Və yaxud da S artıra bilməliyik, qadın cinsi olduğu üçün. Burada baxmırıq. Niyə görə? Çünki bizdə avoir-dir. Yəni, avoir-la dəyişilən feillərdə o partisipasiya necə var, necə öyrənirik, o formada qalır. Ancaq etxlə dəyişdirdikdə biz orada mütləq şəkildə gördüyünüz kimi uzlaşdırmalıyıq. Bəs yaxşı, indi gəlin bunun bir nüansına baxaq. Avoir-la dəyişdirdikdə dedik ki, uzlaşdırmırıq. Ancaq bir halda biz avoir-la dəyişdirəndə də uzlaşdıracaq. Nə zaman? Əgər tamamlıq keçərsə feildən əvvəl. Məsələn, burada demişik ki, elle mange du gâteau. İndi əgər mən desəm ki, məsələn, o yedi onları, əgər desəm ki, belə, elle les a mange, bu zaman mən uzlaşdırmalıyam. Niyə görə? Çünki bizim tamamlıq feilimizdən əvvələ keçib. Tamamlıq feildən əvvəldə işlənirsə, mütləq şəkildə uzlaşdırmaq lazımdır. Əgər tamamlıq feildən sonra gəlirsə, burada uzlaşdırmırıq. Əgər desəydi, məsələn, elle mange de pom, almaları yedi, orada uzlaşdırmırıq. Amma elle mange, artıq orada elle les a mange, orada artıq axırında bir dənə ö və yaxud da es artırmaq mümkündür. Yəni, baxırsınız, tamamlıq əvvələ keçdikdə. Bu həm də bu halda da uyğundur. Məsələn, deyə bilərik ki, le pom köylə verə bilərik. Məsələn, kö, je mange. Bu halda da uzlaşdırırıq. Burada da uzlaşdıracaq artıq. Tamamlığımız yenə də feilimizdən əvvəl işləndiyi üçün. Gördüyünüz kimi burada le pom sözü feminən bir söz olduğu üçün eləcə də pluriyeldir, yəni cəmdədir. Həm qadın cinsi, yəni həm də cəmi bildirir. Ona görə də biz burada le pom sözünə uyğun uzlaşdırmalıyıq. Ö, es. Yəni qadın cinsin önü artırırıq, bir də es artırırıq onun cəmliyin bildirmək üçün. Belə, yəni özündən əvvələ keçərsə, avvarda da uzlaşma olur. Söhbət tamamlıqdan gedir. Tamamlığımız əgər feildən əvvəldə işlənibsə, biz onunla mütləq uzlaşdırmalıyıq. Ancaq sonra işlənirsə, orada uzlaşdırmırıq. Sonra biz digər bir nüansa gələk. Bəs yaxşı, biz feillər yazdım. Burada etxlə işlənənlər və avvarla işlənənlər. Bəs bunların ortaq olanları varmı? Yəni, elə bir feillər varmı ki, mən onlarla həm avar işlədə biləcəm, həm də etx. Bu feillərə baxaq. Bu hissəni silim. Bəli, belə feillərimiz var. Hansı ki, biz onları həm avarla işlədə bilərik, həm də etxla işlədə bilərik. Bunlar indi baxaq hansı feillərdir. Antre feilidir. Yəni, antre sözü daxil olmaq. Monte sözüdür. Yəni, qalxmaq. Sonra var passe.
Keçmək. Soxdiq feyli. Çıxmaq. Desandıq. Qalxmaq. Və retourne. Geri getmək, geri qayıtmaq. Bu formada istifadə edirik. Bu 6 dənə feyli biz həm avar, həm də etiqlə işlədəcəyik. Bəs yaxşı necə seçəyik ki, mən bunu avarla işlədirəm və yaxud da etiqlə işlədirəm. Burada məsələ budur ki, biz onu işlətdiyimizin mənasına baxmalıyıq. Yəni necə? Biz baxmalıyıq ki, biz burada antre feylin hansı mənadır? Yəni nə demək istəyirəm? Antre feylin biz burada işlədəcəyik daxil olmaq, yoxsa daxil etmək və yaxud da monte feylin qalxmaq kimi işlədirəm, yoxsa nəyisə qaldırıram. Buna baxacaq. Məsələn, əgər mən işlədirəmsə, el, e, desandu. Məsələn, elə desandu, o, premier, etaj. Birinci mərtəbəyə, məsələn, o düşdü birinci mərtəbəyə. Burada mən niyə görə etx feyli işlətdim? Çünki düşən bunun özüdür. O düşür və bu formada birinci mərtəbəyə düşən budur. Ancaq əgər mən desəm ki, el a desandı, artıq mən el a dediyim üçün burada nəyə diqqət eləməliyəm? El a dediyim üçün burada avar feyli işlətdim. Niyə görə işlətmişəm? Çünki ardınca deməli nə gəlməlidir? Tamamlıq. Yəni qaydamız budur ki, avarla işlətdikdə biz tamamlıq da işlətməliyik ki, nəyin üzərində icra etdiyimizi bilək. Yəni, el a desandu la pubel. Pubel zibil qabı deməkdir. Zibil qabını düşürtdü. Məsələn, o premier etajıdır. Yenə də elə eyni qaydada deyək. İndi burada fərqlər nədir? Baxaq. Burada deyir ki, o düşdü. Özü düşdüyü üçün mən etiq feylindən işlətmişəm və gördüyünüz kimi uzlaşdırmışam. Aşağıda isə desandu feylin işlətmişəm, avarla işlətmişəm. Niyə görə burada uzlaşdırmamışam? Çünki avarla işlətmişəm və avarı niyə görə işlətmişəm? Çünki bu desandıq feylindən sonra tamamlıq işlənib. Yuxarıda tamamlıq yoxdur gördüyünüz kimi, burada isə var. Bəs bu tamamlığı hardan tanıya bilərik? Tamamlıq da ki, müəyyən artikllar ola bilər. Məsələn, lö, la, ən, ün, de, belə bu formada. Və yaxud da mon, ton, ma, ta, nut bu formada ola bilər. Eləcə də sö, set, yəni işarə üçün les adjektiv, demonstrativ də işlədə bilərik biz burada. Yəni baxırıq nəyə görə təyin eləyəcəyik. Deməli biz baxacaq burada artikl bundan sonra, yəni bu 6 feildən sonra artikl işlənsin. Müəyyən mon, ton, son, belə bunlar işlənsin, adjektiv, possessiv və yaxud adjektiv, demonstrativ işlənə bilər, məsələn, sö, set, se və s. və ləxir. Bu halda biz işlədəcəyik bunları avarla. Bu əsas, qısaca olaraq, belə deyək, əsas üç qaydamızı yadda saxlamaq lazımdır. Feyllərimizi dəyişdirərkən prezanda götürürük avar və etx feyllərin və üzərinə participasiya işlədirik. Participasiyalarımız necə bitir? E ilə, i ilə birinci və ikinci qruplardır. Üçüncü qruplar isə həm e, i, is, it, t, ü və s. bu formada dəyişə bilər. Etiqlən işlənən feyllər var idi, hansı ki bunlardır və bu tip hərəkət bildirənlərdir. Yəni, burada məsələn, retourne feylində əlavə eləmək olar, eləcə də orada da var və s. və ləxir. Yəni, bu tip feyllər var ki, hansı ki, həm, məsələn, burada muğiq feyli də ölmək feyli, və yaxud da netx feyli, doğunmaq feyli və s. və ləxir. Və burada əlavə olaraq deyim ki, məsələn, tutalım bu feyllərin qarşısına əlavə olaraq prefikslər əgər əlavə ediriksə, onda da olur. Məsələn, revenir, devenir, parvenir. Bunlar hamısı da, yəni bunların qarşısında təkcə bu feyllər deyil də, bunların qarşısında prefikslər artırdıqda da həmin feyllər etiqlə işlənir. Təbii ki, mənası eyni qalırsa. Sonra dedik ki, avar və etiqda etiqlə dəyişdirdiklərimizi uzlaşdırdıq, amma avarla dəyişdirdiklərimizi uzlaşdırmırdıq. Yalnız bir halda uzlaşdırdıq ki, tamamlıq feildən əvvələ gələrsə, onda o feil tamamlıqla
həmin o tamamlıqla mübtəda ilə deyil, tamamlıqla uzlaşdırırdıq. Əgər tamamlıq feildən əvvəldədirsə, avarla dəyişəndə, amma etiqlə dəyişdirəndə uzlaşdırırıq. Ümumi qayda olaraq, orada da bəzi istisnalar var. Ancaq belə ümumi qayda götürdükdə biz onu uzlaşdırırıq. Sonra dedik ki, həm avar və etiqlə işlənən feillərimiz var. Avarla işlənən feillər və etiqlə işlənən feillər bu feillərdir. Hansı ki, bu feilləri biz həm avarla, həm də etiqlə işlədə bilərik. Məna dəyişməsinə görə, yəni antxeyə daxil olmaq, daxil etmək deyirsinizsə avardır. Daxil olmaq, yəni özün daxil olursansa olur etiqlə. Monte, qalxmaq, həm də nə deyə bilərik? Qaldırmaq, nə isə. Passe, keçmək, özün keçirdirsən və yaxud da özün keçirsən, onda olur je suis passe. Amma əgər, məsələn, tutam deyirsən, je passe, məsələn, de vacances en Italie, İtaliyada tətilimi keçirdirəm, onda istifadə eləyəcəyik. Deməli, avarla sortir feili çıxmaqdır, məsələn, otaqdan çıxdım deyirsinizsə, deyəcəksiniz je suis sorti. Amma desəniz ki, əgər məsələn otaqdan masaları çıxartdım, onda deyəcəksiniz je sorti, artıq je suis sorti yox, je sorti, məsələn, le table, masaları çıxartdım. Desandıq, dedik ki, düşməkdir, həm də nəyisə düşürtməkdir. Nümunəmizdə də gördüyünüz kimi, el descendu dedikdə o düşdü, amma el a descendu la poubelle, zibil qabını, zibil qutusunu düşürtdü. Retourne eləcə də nəyisə məsələn geri qaytarmaq, belə döndərmək mənasında işlənir və yaxud da geri qayıtmaq, məsələn, gəldiyiniz yerə yenidən getmək, məsələn, marketə getdiniz, evə qayıdırsınız, yenidən marketə qayıdanda deyəcəksiniz, je suis retourné au supermarché, amma desəniz, məsələn, matlas deyək, je retourné le matlas, yəni matlasları döndərdim, tərs belə də geri döndərdim, tərsinə çevirdim. Belə, bu formada istifadə edirik biz passé composé zamanın. Əsas bu nüansları bilməyiniz lazımdır. Qalan digər şeylər, xırda, daha xırda nüansları isə daha da öyrəndikcə istifadə olunur.